Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dua etməyinizi xahiş edirik. Allah şəfa versin. İndi isə keçirik. Əsas xəbər əməkdar artist Tünzali Əliyevadan xəbər var. Bir az xəbər verir ki, aktrisa sosial media hesabında yeni görüntülərini paylaşıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Qeyd edək ki, aktrisa xərçəng xəstəliyindən əziyyət çəkir. Həmin fotoları təqdim edirik.